Amerika Birleşmiş Ştatlarında artıq ikinci gün ardıcıl olaraq koronavirusa rekord həddə 126 mindən çox yeni yoluxma qeyd alınıb. Bu barədə John Hopkins Universiteti məlumat yayıb. Bildirilir ki, son 24 saat ərzində Amerika Birleşmiş Ştatlarında 126.742 yeni koronavirus infeksiyası qeyd alınıb. Bundan başqa 1040 xəstə dünyasını dəyişib. Əvvəlki rekord isə bir gün əvvəl qeyd alınıb. Həmin gün aşkarlanan yeni yoluxmaların sayı 126.480 idi.